Allahümme salli ala Muhammedin ve ali Muhammed. Elhamdülillah Rabbil alemin. Esselatu ve selamu ala khatemi enbiyai Ebil Gasim Muhammed ve ala vesiyyih aliyyin emirin müminin ve ala Fatımete seyyidetin sahil alemin ve al-Hasani ve al-Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa Rıza ve Muhammed ve Ali ibn Muhammed ve al-Hasani ibn Ali ve al-Hüccetil qaimil müntezel mehdi. Salavatullahi ve selamu aleyhim ecmain ve lanetullahi ala adaihim ecmain minel an ila qiyam yevmiddin. Özmi tamamen azizlerin hamını Allah'ın təqvasına davet edirəm. Allah Teala təqvanın şirinliğini, ləzzətini bizim canımıza nəşr eləsin. Əbəlfəz Əbbas 4 dənə xülasə: İbadətdə əmir əl-möminin alnı qabar bağlamışdı secdədən. Səxavətdə əmir əl-möminin hələ şəhid olmuşdu, adam gəlirdi ki, ağam haradadır, əlini öpməyə gəlmişəm. Şücaətdə əmir əl-möminin Həzrət Abbas baş əndirib o şahə gəlib badili pürvərd İmam Hüseyn əleyhissalamın qabağında baş əndirib o şahə gəlib badili pürdərd töktü yenə cəng alətin ol şir cavan mərd reyzindən olub rəngi gəhi sürx gəhi zərd Heydər kimi təğyiri tapıb Halet-i Abbas. Ona Heydər Sani deyərdilər. İkinci Əli, ikinci Heydər. Bunda da şim yoxdur. İstəyirəm sənə bu günləri dördüncüdən deyim. O nədir? O da Həzrət Əbəlfəz Əbbasın elmidir. Həzrət Əbbas öz dövrünün müstəhidi olub. Ən böyük fəqih olub elmidə. Həzrət Əbəlfəz Əbbas elə bir şəxsiyyətdir ki, bütün imamlarımız, xüsusilə Əli əleyhissalamın, xanım Zəhramanın dili ilə təsdiq və təqdim olubdur. Həzrət Əbəlfəz İmam əleyhissalamın evində tərbiyə alıb. Onun qucağında boya başa çatmış bir şəxsiyyətdir. Həzrət əleyhissalamın əlindən su içmişdir. Onun elmindən sirab olmuşdur. Əmir əl-möminin ki, elmin şahidi, elmin aslanı idi, Əli əleyhissalamdan elmi əxz eləmişdi Əbəlfəz Əbbas. Həm tarixçilər, həm böyük alimlər tərəfindən, həm də bəzi hədislərdə Həzrət Əbəlfəz əleyhissalamın elmi ağza çox böyük şərəfli fikirlər vardır. İnnəl Əbbasə İnnəl Əbbasə bnə Əliyin zuqqəl ilmə zuqqa. Həqiqətən Əli əleyhissalamın oğlu Əbbas elm və biliyi necə insanlar yemək yiyirlər, qida kimi canına nuş eləmişdi elmlə biliyi. Tarixi mənbələrdə onun imam övladları arasında ən gözəl fəqihlərdən biri olduğu yazılmışdır. İnnəhu kanə min füqəhai övladil əimmə. Həqiqətən o imamların övladlarının fəqihlərindən biriydi, ən böyük üləmalarından biriydi. Yəni Həzrət Əbbas əleyhissalam həm də üləma idi, böyük alim idi. Hələ alim idi ki, haqqı bilirdi. Alim idi ki, imamı tanıyırdı, zalimə bəyət eləmədi. Alimlərdən biri deyir ki, bir gün kitab yazırdım. Gördüm ki, yazıda Həzrət Əbəlfəz Əbbas haqqında yazırdım. Birdən belə bir fikrimə gəldi ki, Həzrəti Salman da var Peyğəmbərin ən yaxın sahabələrindən. Yazının içərisində yaza-yaza birdən belə fikrimə gəldim ki, Həzrəti Salman Həzrəti Əbbazdan üstün olar. Ürəyimə gəldi elmdə. Çünki Əhl-i Beytdən sonra Həzrəti Salman onun haqqında Peyğəmbər demişdi, Əs-Salmanı minna Əhl-i Beyt. Salman Əhl-i Beytdəndir. Salman onun haqqında Peyğəmbər buyurub ki, Səlman suyu qurumayan bir dəryadır. O Həzrət Əbbasdan artıq olar.
Ona göre yazmadım, bu fikirde kaldım, yattım. Gece bir yuhu gördüm. Yuhuda gördüm ki Hazret Ebu'l-Fazl Abbas eyleşip Hazret Salman da ayak istedi yani. Ben de gelip dahil olmuş. Gördüm Hazret Salman öptü bana, dedi bana ki sen orada ne yazı yazırsan öğrensine. Eğer hakikati bilmek istiyorsan dünyada eğer bana bir tane hoşbaktlık, bir tane saadet nesip olardı ki yazılaydı ki ben Hazret Abbas'ı kullukçuyum. Sen o ne sözlü yazırsan. Ben Hazret Abbas'ın nökeriyim, kulluqçısıyım. Bu şerafet bana böstü. Şimdi fikir verirsen ki, Hazret Abbas'ın derecesine bak. Alimlerden biri, Kerbela'da yaşayan alimlerden biri, deyir ki, ben günde üç defa namazdan sonra, sübh namazından sonra, zöhr namazından sonra, şam namazından sonra, günde üç defa giderdim İmam Hüseyin Aleyhisselam'ı ziyaret ediyordum. Üç defa günde. Sübhü kıldım getirdim. Adeti miydi? Zöhrü kıldım getirdim imamın zatın. Kabrini. Bir de Şam'ı kıldım. Günlerin bir günü yattığım neçe idi? Yattım kanım Fatıma-i Zehra aleyhisselamı yuxuda gördüm. Salam verdim bildim budur. Salam verdim gördüm hanım üzünü benden yana çekti. Bakmadı üzüme. Salamı da almadı. Dedim hanım ben neymişim beyim ki? Ben şahsen senin oğlun Hüseyin'i günde üç defa ziyaret edeyim. Yok. Dedi ben ne inemişim ki sen üzünü benden yana çevirmişsin. Dedi ki sen benim oğlumu ziyaret edemiyorsan. Dedim hanım ben günde üç defa onun kabrini ziyaret edeyim. Senin oğlunu sübh namazı, zöhr namazı, şam namazı. Ondan sonra günde üç defa gidelim ziyaret. Dedi ya, ben o oğlumu değilim, ben Abbas oğlumu değilim, sen ne için onu ziyaret edemezsin? Bak, fikir versen, bir nefer ağalardan benim için danıştı, Kerbela'dan teze gelmişti. Bir nefer onun için Kerbela'da bu yakınların sohbeti danışıp ki, o bak bir tane polis oldu burada, yollarda, Kerbela'da. Bir zevvar da gelirmiş, polis zevvara deyip hareket edersen, deyip İmam Hüseyin'le ziyaretine deyip Abbas'ı da ziyaret edersen deyip elbet ki deyip ki ben inanmıram ne İmam Hüseyin'e ne de Hazret Abbas'a polis eğer siz gidiyorsunuz onun gazabı var Hazret Abbas belirler şahsen ben sana deyirəm ki git onun kabrına benim adımdan deyin onun kabrında ona ki ben iyiye bilər o deyin lan geç sen deyin mesela mesela bu sefer takıl adam ol deyip ben yaxşı deyirəm. Bunu Kerbela'dan gelenler danışın mesele. Burada danışınlar. Deyir. Bu gel zavvar geldim deyir. İmam Hüseyin Aleyhisselam'ı ziyaret edin. Bu sözü de deyiblər mənə ürəyimde qeynedirəm. Kaldım orada gecə yattım deyim. İlahi bir ne göstər mənə mən neyin eməliyim. Yuxuda İmam Hüseyin Aleyhisselam girdi yuxuma. Dedim hal qəziyə belədir. Mənə belə bir adam belə bir söz deyim. Neyinim mən? Dedi ki o mənlidir. Gidersen kardeşimin kabrini ziyaret edeyende orada kalarsan ona diyersin. O yuxuya gelir ona diyersin. Ne deyse cevabını ver diyersin. Ayıldım hövlan yuxudan. Geldim Hazret Abbas'ın mübarek kabrinden ziyaret edeyim. Yattım Hazret Abbas'ı yuxuda gördüm. Dedim aha hal qaziye böyle. Bəs filan yolda filan polis mene böyle dedi. Bəs böyle. Dedi ha bilirəm. Haberim var. Dedi mene ki bəs neyini yiyebilirim mene. Dedi getdikin ona ki Hazret Abbas'ı ona mehessin diye bilmirəm. Səbəbini de diyeceğim ne için? Ben bunu bildim. Kardeşim senden soruştum. O alemde. Ki bir adam bana böyle bir haber gönderip ki bana ne məsləhət verirsen. Dedi işin olmasın onda. Dedim ne için? Dedi o polis cavan olanda 15-16 yaş olanda. Biz səhrada İmam Hüseyin deyir Hazret Abbas'ı. Biz səhrada gələndə çox yol gəlib hava isti olub susuz olub. Gelip bir yerde su tapıp, suyu içenden sonra deyip ki Salamullah ala Hüseyin-i Şehid. Salam o. O bir defa mene salam gönderip tamam. Belki özünün de yadından çıkıp. Biz ben razı da olam ona gazep edelim. Şun olmasın. Mene bir defa salam gönderip. Bah bah bah. Şimdi sababa bak ha. İçersen suyu diyesen ki Salamullah ala Hüseyin-i Şehid. Ne kadar sababı var. Lanetullah Yezid-i Ferid. Yazır ki ağacdan ki necə
payız vakti yaparlar, salavat çekilir. İnsanın günahları ucu tökülür. Geldi, deyir, ha, deyirəm. Geldi polisa, ne oldu, dedin? Dedin ki, ne yiyə bilərəm mənə? Dedi, şal qəziyə belə, dedi mi? Mənə belə bir şey dedilər yuxuda. Sən filan saatte, filan vaxt, bu fikirləşdi, fikirləşdi. Dedi, dip bödüzdü, başladı ağlamağa. Dedi, yadımdan çıxarmışam, həqiqətən də bu şey olub. Həqiqətən də bunlar hazırlar, tövbə edirəm, dizlərini vurdu, yerə qaldırdı. Gezirəm onları. Tamam yadımdan çıxmışdı, cavan vaxtında belə bir şey olub. Sonra mən gezmişəm, oxumuşam, polis olmuşam, yolumu azmışam. Demişəm bu sözü mənə düşdü, əzə yadımda durdu mənim bu. Gör nə qədər onlar həqiqətdirlər. Bilənin salavat zikrələr. Bayram günüdür. İnan istəmirəm heç kimi yolum, əzə qoy bilən buna da qulaq az. Doymuram Əbəlfəzdən doymuram. Bir nəfərdə 120 bundan qabaq Zəvvallar Kərbəlayı 100 dənə azam içində 2 dənə 3 dənə siz gezmişsiniz çoxsunuz da görsən yolda olur da 2 dənə azam olan azam olur adamlar içində incidir bölge söhüş söhür özlü yaxcaq hər yer görmüş mü 100 dənə azam içində 1 dənə azam olur qədimdə olub bu yeri bax 100 dənə deyilmiş yəni mən çatan kimi Kərbəlayı gedəcəm İmam Hüseyni ziyarət edəcəm Həzrət Abbası ziyarət edəmeyəcəm. Deyirlər, ne için? Deyirlər, şu əsas İmam Hüseyn'dir. O imam diyor ki, yoldaşlar deyir, böyle danışma ya, onun məqamı çok büyüdü ya. Deyirlər, ya, mən bilmirəm, mən məqam zat tanımıram. Neyse bu yoldaşlarla biraz mübahisə edeyim. Bu barədə. Bunlar da danışma, ne düşünmem, adamdır da. Bırakıblar bunu Allah'ın öhdəsinə, bir de Həzrət Abbasın öhdəsinə ki, ya Allah bunu başa salsın, yazıdır ziyaretə gəlib, ya da Həzrət Abbas özü bunu başa salsın. Gəliblər, indi bilirsiniz də ziyafə girəndə girirlər, dəstəmaz alırlar, usul verirlər, ayaq yoluna gedib paklanırlar. O vaxtda qədimdə də orada ayaq yolu filan zat yerlər taxtadan olub, köhnə filan belə. Bir gəl ayaq yoluna, geçsin sonra dəstəmaza çıxsın, ayağı sürüşüb, taxta köhnə olub, sınır necə, düşüb ayaq yolunu ambarına, meclisi içinə. Hay küy bu qışqırıb, sürüşüb dəyən düşüb bu sınıb, bütün batım meclisə qışqırı haki xəbər tutma çox çətinliklə bunu çıxardırlar burada. Bu çox pisində Kərbən başı deyib bunların əmiri hazır ki böyle ki ama sən yolda demirdin ki ya nasaca danışma görürsən bak gördün nasaca danışdın 100 nəfər ne oldu bir dən sən gəldin düşdün bu meclisin içində bura battın böyle deyib ola valla mən ne dedim be ya deyib ola Həzrət Abbasın ne deyirdin deyib ola ne dedim ben mən zərəfət edirdim bu ilə deyib ola be ya bu ne edib be ya bu da sənə zərəfət edib çimdirib sənin elçisi içində. Sonra bayram dəyib yoxdur. Sonra deyib ki deyiblər bunu yundurublar, çimdiriblər bunu, qusul veriblər bunu. Deyib yoldaşlar deyib baxın ona. Hələ ki deyib çimdir, qusulu verdi, girindi. Hansından da bir dənə qaçır Həzrət Abbasın qəbrinə. Şükür Allah, Allah başa salır. O adam ki düzəlir, əladır. Bayram deyə onlar özləri deyiblər ki Həzrət Əli özü deyib. Bayramda zərəfət edin, güldürün müminləri. Bir dənə cavan oğlan olub, anası xəstə olub. O həkimə, bu həkimə arvada çağalmır. Arvada xışqırı yaşda arvad olub. Axıq oğlan neyse anasını alıb çiğnimə, gezdirilmiş arvada xışqırır da. Yolca Həzrət Əliyə rast gəlib İmam Əliyə. Görüb ağlayıb, ay şah, ne olub ay oğlum? Deyib, anamdır, xəstədir, xışqırır, alı gezdirirəm bunu, xışqırır da neyim? Deyib, həkim apağımıza deyib, aparmışam. Deyib ki, Həzrət Əliyə ki, bəlkə öyləndirəsən onu ərə vəqin, ər istəyir. Oğlan bəyə, yox aşağı, necə yanı ər istəyir, yaxdı arvaddır. Arvad bəyə, oğlan ərə, kes səsini, imamlar çox bilsiniz, ha? Bayram günü də həb yoxdur. Bayramda dillə olar. İstəmirəm yorum sizi. Ancaq, bir dənə cümlə bax, oyunu da deyim. Həzrət Abbas, Fatimə Zəhraş vəsiyyət eləmişdi Həzrət Əliyə ki kişi mütləq evlənməlidir məndən sonra bilirəm evlənəcəksən Həzrət Əlinin evlənməyi eşşişlikdən ötürü dördü hikmət var idi ona görə qardaş ağlı çağırdı dedi ona ki gezginlə nişanələrini dedi ki belə bir qadın hündür uca boylu cəhur səsli nişanələrini dedi. Yəni burada hikmət var idi. İmam mən ailə qurmuram. Ailə eşşişlətdən ötürü dövür. Hikmət var ailənin Allahın əmridir.
Dünyaya vücut gelecek. Buna göre de bunun da adı, yani Hazreti Abbas'ın anasının ki bizleri Ümmül Benin, bunun da adı Fatıma idi. Fatıma idi. Bu Fatıma bu eve gelende, gelin gelende kendarda yıkıldı. Fatıma Zehra'nın kendarında yıkıldı. Öptü kendarı, kapısını öptü. İlahi, beni bu evde şermendelemeyle. Zehra'nın övüdü bura. Sonra da Aleyhisselam'a dedi ki, Hasan'la Hüseyin'in yanında beni adımı değiş. Bəh, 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 bəh. Sen mərifete bak, bu Hazreti Abbas'ın anasıdır. Beni Fatıma çağırma. Bir de sen beni Fatıma çağırsan, Hasan'la Hüseyin'in yüreği yana anılar düşer yatlarda. Zeynep'in küsümü yanına anıları Fatıma düşer. Ona göre de Aleyhisselam onun adını değişti. Fatıma'nın adını Ümmül Benin, yani oğulların anası. Hasan ve Hüseyin'in anası yani, oğullar anası koydu. Görsen ki, Hazreti Abbas dünyaya gelende Hazreti Ali Kamber'i gönderdi ki eve ki bir iş var, bilmirdi, haberi yok idi. Geçsin evden bir neyse var götürsün. Kamber geldi, eşitti ki dünyaya uşağı gelip Ümmül Benin azad olup. Tez geldi, dedi, ya Ali müştülük ver bana. Dünyanın Hazreti Abbas'ın oğlu dedi, ona göre bunu da aşağı. Müştülük ver dünyaya oğlun olup. Aleyhisselam ne dedi? Dedi bilirsen onun adı nedir? Dedi yok bilmiyorum. Dedi onun çok adı var. Bir adı da Babur Cennet. Cennetin kapısıdır. Senin müşrülüğün de budur ki sen cennete geçirsen. Bir şehit olunca sen cennete geçirsen. Kembere dedi ya. Hani huzurda oldu. Kembere şehit dediler. Beşte gitti. Görsen ki fezilete bak. O bir tane dediğim. Uşak dünyaya gelip Ümmül Ebel Fezl Abbas dünyaya gelende gözlerini açmadı, hareket edemedi. Uşağı verdiler Emir el-Mümin'le, hareketsiz idi Ebel Fezl Abbas'ı. Uşağı verdiler kardeşi Hasan'a, hareketsiz idi. İmam Hüseyin'in 21 yaşı var idi Hazreti Abbas dünyaya. Uşağı verdiler İmam Hüseyin'e, uşak hareket edemedi. Belegisinde ya hareket eledi, gözlerini açtı, ellerini beleğden çıkarttı. Bu, ben size demişim, bu Emir el-Mümin'in elini beyaz sayırdım ki şücaette Ali, sahabette Ali, elimde Ali sayırdım sizin için ha. Dünyaya gelmeyinin mücizelerinde de Emir el-Mümin'inle okşardı bunu. Necə ki Hazret Ali'nin dünyaya gelmesinde eşitimiz anası onu beləqi bülür, tuturdu, beləqi qırırdı, ələ beləqi beləqi qırırdı. İki qaç tükürdü, qırırdı uşaq. Umat-ı Misri, Misir qubatçı udayıb qırılmayandı, beləqi əlini qırılırdı. Əbəl Fəz Abbas da qundağdan əllərini ələ çıxardı. Bu ilahinin qüdrəti iləndir. Hətta tüklər çox sürəkdilər. Tüklər çox sürəkdilər. 44 il bundan qabaq. 1969-cu il Hazret Ali Aleyhisselam haqqında bir film çekip Türkiye'də. Özü de Ehl-i Sünnet kardeşlerimiz. Ehl-i Sünnet kardeşlerimiz çekip Hazret Ali haqqında 44 il bundan qabaq. Heç kimin ağına gelər. Həmin o filmde de bu epizod var dedikim. Necə ki Ali Aleyhisselam'ı pükürlər qumadı. Anası götürür. Anası əlinə götürəndə həmin filmde uşaq çırpınır. Çırpınanda yani əllərini açırdı belə, beləkdən çıxardığında əli deyir anasına. Ana deyir ki, Fatıma bir gün aldı belə qaşan verib. Ana deyir ki, ne kadar kuvvetli əlləri var bunun, lap aslan pəncəsini oxşayır. Bunun adını Əsəd qoyuram mən, Heydər. Anası qoyub da. Həzrət Əli ki, Əsədullah, Allah'ın şiiri. Bir adı Heydərdir, onun anası qoyub buna. Orada, beləki ki, əli qaşan çəkimlər. 44 il bundan qabaq, 1969-cu il, Allah'ın aslanı Hazret Ali, kinon adıdır. Qəşəng episodlar var. Kim istəsə, mümkündür kinonu tapmayı, var. Sözü bundadır. Görməsə, salı bu zirəkə bax, Türk görsəniz zirəkdir. Özü də əhl-i sünnətdir ya. Ona görə deyirəm ki, azanı verəndə, namazlara başlayanda, əhl-i sünnət qardaşlarımızla mehriban olmalıyıq. Onlar bizim din qardaş. Onların qeyrəti böyük görməsə, o ildə 69'da dinlə danışa bilərdin sən Azərbaycanda. O illər ki komünistin vaxtı idi.
onların bazı renkliğine bak. Böyle 44'dür bunlara bak. İmam Ali haqqında qəşəng orada göstərir ki, əlini belə əlinə dirdi ki, anası dedi bunun adını Əsəd qoyuram. Buna aslan pəncəlidir. Atası Əbu Talib dedi ki, səbr elə ki, qəşəngdir. Qəşəngdir. İndi Həzrət Məhəmməd əleyhissalam gələcək. Böyükümüz odur. O necəsə ona bir az qoyacaq. Hələ göstər, birdən qapasını peyğəmbəri göstərmirlər. Qapa, deyir, yəyə gəldi. Səhəri gidən kimi deyir, uşağı götürdülər, verdilər ona. Filmdə deyə bu epizodu danışıram, qəşəngdir. Verəndə deyir ki, uşaq çox narahat idi dünyaya gələndə. Ancaq hələ ki, atasının, anasının yanında narahat olan uşaq, hələ ki, deyir, peyğəmbərin qucağına gəldi, başladı gülməyə. Salavaz iqtədə. Dedilər, ya Rasulallah, bu uşağa bir ad, dedi, ya mən kiməm, o adı Allah qoyacaq ona. Türklər deyilə, Ali. Allah ona Əli adı var. Əla adı Allahındır, Əladan Əli. Qəşəngdir, bilər salavaz zikrədər. Hamısı uşaq dünyaya gəlib, hamısı ağlayır. Axı bizdə qayda belədir, uşaq dünyaya gələndə hamısı şadlıq edir. Onlar məsumdurlar. Onların hər hərəkəsi, adəti qeyri-adıdır. Hamısı ağlayır. Çünki onlar gələcəyi bilirlər. Gələcəyi Allah bilir. La ya'lemul qeybe illallah. Allahdan başqa heç kim bilməz. Amma Allah bildirəndə bilir. Allah imama, peyğəmbərə bildirir, göstərir. Epizod kimi göstərir. Film kimi, kadr kimi göstərir Allah. Müxtəsər. Hamısı ağlayır. Özü də Əleyhisselam alır onu öpür əllərindən. Həsən öpür əllərindən. Ümmülbənin anası deyir, mən görmüşəm ki, adətən uşaq bilmir axı, dünyayı uşaq şatdıq edir, burada hamısı ağlayır, mən bunu başa düşmürəm. O zamanda Həzrət Əmir Əl-Mömini buyurur Ümmülbənin ki, burada ağlamaqda bir də məsələ var. Bizə Peyğəmbər Xuda bunun gələcəyini xəbər verib. Bu uşağı şəhid edəcəklər, Kərbəlat yerdə, qollarını da bedəninə qələm edəcək. Ona görə hamısı ağlayır, Ümmülbənin də ağlayır. Onda Əmir Əl-Mömini deyir ki, Ümmülbənin bir dənə də sənə müştülüğü verirəm. Çox narahat olma günlə. Qardaşım Cəfər Teyyarın iki qollarını kesmişdilər. Allah ona bir cüt qanəz verdi, getdi beşdə. Salavaz zikrəliyə. Bu oğlum Əbülfəzl Əbbasın iki qolunu qələmə edəcəklər. Allah Teala ona bir cüt qanəz verəcək, o da beşdə getəcək. Bax, görsən, dərəcəsinə bax, ona görə bütün Kərbəlada nə qədər şühədalar var idi, hamısı Həzrət Abbasa qibdə eləyirdi. Hətta Aşura axşamı İmam Hüseyin Aleyhisselam yerdə qalana dedi, gəlin göstərim sizə cənnətdə məqamınızı. Gəlin göstərim sizə. Əlini belə edir, hamı durdu öz yerinə baxmağa. Bir dənə Həzrət Abbasdan başqa. Bəh, bəh, bəh. Bir dənə o gidib baxmırdı, atılmış qırağda. Baxdılar, gördü, hamısı öz məqamına baxır. Həzə Həzrət Abbas baxmır. Gəldilər yanına, dedilər, sən nə üçün öz məqamına baxmırsan? Ne deyilsə yaxşıdır? Dedi, vəçhül Hüseyni cənnəti. İmam Hüseynin üzü mənim cənnətimdir. Bəh, bəh, bəh. İmam Hüseynin üzü mənim cənnətimdir, kifayətdir mənə. Hamısı o dərəcəyə həsrət çəkiblər. Qoy bir dənə cümlə deyim, qutarım onu ilə inşallah. O da budur. Quranda Allah Teala bir ayə var. Söz çox ya, amma namaza görə qısa eləyirəm. Onun bir adı Babül Həvayizdir. Hacətlər qapısı. Hər kəs onun qapısına üz tuta, əli boş, geri qayıtmaz. Alimlər Həzrət Abbasın adını Əbzəd rəqəmi ilə tutuşduğunda 133 eləyir. 133 rəqəm eləyir. Rəqəmi ilə onu çevrəndə Əbzəd rəqəmi ilə 133 rəqəm eləyir. Bərabər ol. Hər kəs cümə günü ikinci namazdan sonra, ikindi namazını qılıb qutarandan sonra xəlvətə çəkilsə 133 dəfə Həzrətə təvəssül eləsə, Allah həmin şəxsin istəyini verər. Həzrətə təvəssülün qaydası belədir. Ya kaşfər kərbi ən vəçhil Hüseyn əleyhissəlam ikşif
kalbi bi hakkı ahikel Hüseyin aleyhisselam. Allah Teala Kur'an-ı Kerim'de İmam Sadık aleyhisselam onun ziyaretnamesinde beni okuyor. Hazreti Abbas'ı böyle ziyaret edilmiş. İmam Sadık. Salam olsun sana ey Allah'a, Resulüme, Emir el-Mümin'e, Hasan ve Hüseyin'e itaat eden salih bende. Görsen biz namazda dedik ki Esselamu aleyna ve ala ibadillahis salihin. Salam ver milyonlarla insan Allah'ın salih bendeler. Birincisi Hazreti Abbas'dır. Allah Teala Kur'an'da bir neçe peygamberin adını çekip ve onların salih insanlar olduğunu beyan ediblər. Hansı ayıdı? En'am 85 ve Zekeriya ve Yahya ve İsa ve İlyasa kullun mine salihin. Hemsinin Zekeriya, Yahya, İsa ve İlyas'ı da hidayet ettik. Onların hamısı salihlerden idiler o peygamber. İndir ki mesela Hazreti Ebu'l-Fez aleyhisselam da salih bendelerden idi. Kur'an'da gördüğümüz gibi lakin peygamberlerin adını Allah Kur'an'da çekerek bütün insanlara beyan etmiştir. Hazreti Ebu'l-Fez'in adını ise masum imamlar çekerek bütün aleme onun salih bende olduğunu takdim etmişler. Allah Subhanahu ve Teala onun bu dünyada ziyaretini bize nasip etsin. Amin. Kıyamet gününde de şefaatini inşallah. Amin. Allah Teala bu günleri, bu aziz günlerdi. Allah Teala bu aziz günleri bütün müminlere, bütün müslümanlara mübarek etsin inşallah. Amin. Bizi de rahisilat-ı müstakimde sabit kadem etsin. Çok beğenilen bir haldi bizim analar, bazılar iştirak edirlər cümle namazında. Kıyametin gününde bu cümle namazında iştirak edilenlerin məqamı xüsusi olacak. Çünkü onlar ziynetlendirirler. Cümleni ziynetlendirenler. İstər hanımlar, müminə hanımlar, həm qeydiyyat edirlər, həm yazırlar, həm meseleleri araştırırlar. Bu çok mühim bir imam sahib zamandan kim danışırsa bu imam zamanın mövlududur hala. Bu imam zamanın mövlududur. Ki bu cümleni saxlamaq, cümleni korumaq, cümleni yaşatmaq, cümleni tanıttırmaq, cümleni təhbir vermek. Bu kim burada iştirak edir, buna encam verir, bu adama deyirlər ki imam zamanın mövludunu bu adam qeyd edir. Halalzadədir. Allah'ın dəvəti ilə məqamına çatıbdır. Allah Teala bu fəziləti bizim əlimizdən almasın. Allah Teala burada iştirak edənlərin qəlbindən ki sən şər'i mətləblərini bərabirdə xeyd edəsin. Mən gəldim sizə deyirəm əzizlər, söhbətim çox idi. Mən neçə vərəğini burada ixtisar elədim. Bə xatır ki heç kim inciməsin, namaza da çox vaxt gəlməsin. Acaq qəşəng söhbətlərimin bir hissəsi qalıb. Yəqin ki gələn cümələrdə biz onları qeyd edəcəyik inşallah. Allah Teala burada eyleşenlerin kalbinde şer'i mətləb olanların şer'i mətləbini beraber de xeyr edesin. Kəbəlada zərdarlar var, həz ziyaretine hazırlaşanlar var. Allah Teala onların hamısını müvəffəq edesin inşallah. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul huvallahu ehad. Allahus samad. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Üçten salavat ber Muhammed. Amin. Diyeceğim.